Bu burada mən səslənirəm bəzi məmurlara, bu Alcavanat kimi qan içə məmurlara, eşitsinlər səsimi. Siz də artıq məni yığmısınız bu qaza. Müharibə bitəndən sonra mən bilirəm ki, bəzi bu məmurlar nəyə görə bizi incidir. Biz ermənilərin başına zərbə vurduğu üçün onların da erməni adamları, qohumlardan var deyə bizdən qisasını almaq istəyir, qisasnaminə. Amma mən buradan yəni bütün məmurlara səslənirəm. Kim bizi bu vəziyyətə salıb incidirsə, çıxsın meydana, desin ki, bizim səlahiyyətimizdə, bizim vəzifəmizdə, borcumuzda bu şanslar var, bu kömək var, bu imkan var. Çıxsın, niyə çıxmırlar? Yanında niyə Azərbaycana, bütün Avropa ölkəsinə bildirirlər, xəbərlərdə, ictimaiyyədə, sosial şəbəkələrdə bildirirlər ki, biz hər şeyi bərpa edirik, hər şeyi baxırıq. Ana baxırlar. İkinci Qarabağ müharibəsi qarşısı Elnur İstəmov 50-in təyini mərkəzi qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq hələ də 50-liyi təyin edilməyib fəallıq müavinət alınır. Dünən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə getdiyini deyən qazi oradan 50-liyin təyini mərkəzdən yönləndirildiyini, təkrarən 50-lik dərəcəsi ala bilmədiyi halda xarici ölkələrin səfirliklərinə müraciət edəcəyini bildirir. Təfərrüatlar video reportajda. Mən İstəmov Elnur 44 günü vətən müharibəsinin könüllü iştirakçısıyam. Mən özüm də yaralı qazıyam. Mən bura gəlmək məqsədim, səbəbimiz ondan ibarətdir ki, mən başlı müharibə bitən bir ildən çoxdur. İkinci ili yaxınlaşır ki, hələ mən 50-lik bərpa edə bilmirəm. İndi məni ora yönəldilər, bura yönəldilər, ora yönəldilər, bura yönəldilər. Mən də dünən getmişəm Əmək Əhali Müdafiə Nazirliyinə. Müdafiə Naziri göndərdi məni sosial müdafiə fonduna, fondu göndərir məni tibbi sığortaya, tibbi sığorta göndərir bura. Dünən səhər saat 8-dən axşam saat 7-yə qədər həm də küçələrdə olmuşuq. O yol üstə get, o yol üstə get. Bu qərarı verən, bu məsələyə baxan birbaşa da bizə bir cavab versinlər. Ya bu məsələyə baxılsın, baxılmırsa biz də öz üzümüzü tutayıq başqa səfirliklərə, onlardan kömək istəyək. Gər ki, Azərbaycan bizə baxmır. Mənim müraciətim bir dəfə deyil, iki dəfə deyil. Bütün sosial şəbəkələrdə mənim adım müci, videolarım popüler olur müci. Müraciət prezidentə etdiklə, prezident administrasiyasına etdiklə, adiyyat üzvləri etdiklə, oraya etdiklə olmadı bu, yetərli artıq. Dedilər işinə baxacaq, mən də dünən açığı deyim, zəng elədim, orada Malik vardı. Ağbaş familiyasını bilmirəm, sosial şəbəkələrdən məsələlərlə baxdım. Dünən mənə dedi ki, dünən dedim ki, gəlirəm, son şansımdır, gələcəm. Ya o yana olacaq, ya bu yana olacaq. Dünən mənə zəng gəldi, səndən xahiş edirəm, get VTK-ə, VTK-lə əlaqə saxlamışıq. Sənin 50 bərpasına baxmasına, həkim komissiyası sənin şeydir, adını qeydiyyata salıb. Mən də rayona getməliydim, özüm də Astara rayonundan. Astara rayona getməliydim ki, xəstəxanada nəyim varsa qeydiyyata salıb, bir də mənim gəlim. İndi mənə göndərdilər bura. Son şansımdır, bura gəlirəm. İndi bunlar yenə bərpa etməsələr, mənim yenə yubatsalar, yubursalar, mən başqa səbəblərə keçəcəm. Səbəblər odur ki, mən gedəcəm Fransa səfirinə, Amerika səfirinə, Rus səfirinə. Deyəcəyim ki, birbaşa mən burada Türk səfirlərlə əlaqə saxlayacağım ki, bizi burada incidirlər. Yalandan burada məlumat verirlər. Məlumat görürsə ötürürlər ki, qaziləri həmişə təmin olun. Hanı? Mən, bax gördüyünüz kimi, hələ mənim də sənətlə deyirsə, sənətlə üst-üstə hamısı artıq. 50-in bərfası. Hamısı sənət kağıdı, karikatür olaraq, beyrə. Gördünüz ki, hamısı farklı bakı içində dolmuş məktublar. Prezidentə, Mehman xanıma yazdığım məktubların cavabları. Ama indiyə kimi niyə bərpa etmirlər? Burada mən səslənirəm bəzi məmurlara, bu Alcavanat kimi qan içə məmurlara. İşçisinlər səsimi. Siz də artıq üçün məni yığmışsınız bu qaza. Müharibə bitəndən sonra mən bilirəm ki, bəzi bu məmurlar nəyə görə bizi incidir. Biz ermənilərin başına zərbə vurduğu üçün onların da erməni adamları, qohumlardan var deyə bizdən qisasını almaq istəyir, qisasnaminə. Amma mən buradan yəni bütün məmurlara səslənirəm. Kim bizi bu vəziyyətə salıb incidirsə, çıxsın meydana, desin ki, bizim səlahiyyətimizdə, bizim vəzifəmizdə, borcumuzda bu şanslar var, bu kömək var, bu imkan var. Çıxsın, niyə çıxmırlar? Yanında niyə Azərbaycana, bütün Avropa ölkəsinə bildirirlər, xəbərlərdə, ictimaiyyədə, sosial şəbəkələrdə bildirirlər ki, biz hər şeyi bərpa edirik, hər şeyi baxırıq. Ana baxırlar. Hara baxırlar? Mən özüm də gördünüz ki, mən həmişə dərmanları üstündə götürürəm. Özüm depressiya xəstəsiyəm, əsəb xəstəsiyəm üzrə. Yəni özüm burada danışıram. Müharibədə zədə almışdım, kəlbəyin travmasından. Yəni ən qızğın Qaraxəməli kəndindən düşmənin atılan top mərbisinin zərbəsindən bədən xəsarəti, baş xəsarəti almışam. Ondan önce ikinci il tamam olur. 2020-ci il, 27 sentyabr, prezidentin sarımcanında müharibə başlayıb. İndi 2022, yanvar, fevral ayıdır. Hələ indi ki, mən əlliyi bərpa etmirlər, niyə etmirlər?
Səbəb? Mənə deyirlər sən get hərbisəyə, qoşma 11-i gətirinə. Mən bir dəfə getdim hərbisəyə, məni yoldan qaytardılar geri. Hərbi polislər deyirlər ki, müdafiə nazirinin göndərişi olmamış biz buraxanları. Özümdən 150 manat ziyana getir, getmə gəlmək. Allah canlarını sağ eləsin. İndi mənim bu indiyə kimi maksimum döyüşdən aldığım, dövlətin verdiyi pul məsələsində indiyə kimi 2700 manatdan çox mənim pul xərc eləmişəm. Mən o xərclədiyim pulumu qaytara bilərlər. 2750 manat məsələsində suğurda pul verəcəklər. Elə mənim elə bir şey mənim xərclədiyim pulumu qaytarırlar. Dövlətindən xeyir qaldı mənə. Açığı deyir. Şükür Allah'a işləyirdim. Özüm də evliyəm, ailəliyəm, 2 övladım var. Övladlarıma çörəyini qazanıb çeliyirdim. İndi ayağım da mənim ayağım zədədir. Özüm bədən xəsarətləri. İşləyə bilmirəm, gücdə bilmirəm. Bu arada adət üzvlərə, dövlət orqanlarına, hər kəs demişəm, icra nümayəndələrinə, hər kəs demişəm, kömək göstərəcək, baxacaq. İndi deyir, təzə qərar çıxıb ki, yanvarın 1-dən, 2022-ci yanvarın 1-dən qərar çıxıb ki, əlbəttə deyir, əlilik bərpa olmalıdır, söz suğurta verməlidir. Dünən suğurtanı hərbi qospitaldan veriblər ki, get suğurtanı verir ki, getmişəm korrupsiyanın yanına. Azay suğurtaya. Suğurtaya vermişəm sənəti, sənət deyir ki, biz qəbul etmirik. Deyir, niyə qəbul etmirsiniz? Deyir, bizdə sənətlərin qəbulu yandırılıb. Qərar verilib ki, əlbə 50 bərpa olmalıdır ondan sonra. Bu səlahiyyəti, bu vəzifəni, bu məsuliyyəti Sahil Babayev, Əmək Əhali Müdafiə Nazirinin, ora nazirinin özü üzərinə götürüb. Üzərinə götürübsə, göstərsinlər. Alcaqanat kimi nə istəyir bizdən? Qan içən kimi nə istəyir bizdən? Qanımızı suğurulursa, qan istəyirsə qan verim, can istəyirsə can verim. Amma bizdən əl çəksin. Sahil Babayev öz dədə baba atalar babanın qisasını bizdən almaq istəyir, amma biz onun qisasını alacağıq ondan. Tez getirin onun qisasını alacaq. Bizim qanımız, haqqımız yerdə qalmayacaq. Bundan 2-3 gündən qabaqda qazı yoldaşı, bizim bu arada bəlkə xəbəriniz var, özünə doğramalarına qəsd yetirdi. Bilməm, bu arada xəbəriniz var, yoxdur. Mənim gözüm qabağında. O şeylər də mənim gözüm qabağından gələndə, la pisatı, eyni problemlər, onunla da eləcək. İlk eylərdə nə suğurtan ala bilir, nə şey ala bilir. Dünən də mənlə bir qazı yoldaşım vardı, Hacı Qabıldan, Fərhayın adlı. Dünən səhər saat 8-dən axşama kimi mənlə olub. Ancaq taksiyə yol, o yana get, bu yana get, o yana get, bu yana get. Axırı zəng gələndə sosiala ki, sizi xəbərdarlıq edirəm. Demişəm, ya o binanı mən əlbəyik eləyəcəm, dağıdacam buranı, ya da mən, ya mənə nəsə olar, ya siz nəsə olar, sizdən biri. İndi deyir ki, sənə zəng, mənə dünən zəng oldu, bugün də səhər zəng yolu oldu ki, bir təkdən komissiya mətbuatından zəng gələrdilər ki, plankər, plankər, sənə komissiya dəvət edirik. İndi deyir, bax, son şansdır. İndi burdan bir təkdən əlaqə saxlayıram, deyirəm ki, gəlmişəm. İndi 50 ilə barifə, nəsə sənə problem çıxartsalar yenə. Mən başqa söhbət edəcəyəm. Əvvəlcə mən biz sizdən bir şey xahiş edirəm. Çünki mən bundan artıq neçə dəfədə vətəndaşın yanınızda vətəndaşı danışdırırıq. Siz vətəndaşın şikayətini açıqlayırsınız, amma nəticə ilə bağlı heç bir məlumat vermirsiniz. Sırf belə deyək də, yəni vətəndaşın şikayətini işıqlandırırsınız. Amma mən çox xahiş edirəm ki, vətəndaşın indi salacağıq, biz qazimizi salacağıq komissiyaya, araşdıraq məsələ nədir, nə deyil. Ondan sonra sizdən artıq təzə xahiş edirəm. Nəticə ilə bağlı mən açıqlama verəndə, yəni o açıqlamanı da verir. Vətəndaşın şikayəti, əgər sizin üçün şikayət maraqlıdırsa, yəqin ki, o nəticəsi də sizin üçün maraqlıdır. Ona görə çox xahiş edirəm. 15 dəqiqə qazimizə salaq, komissiya bir baxsın, nəticəsi nədirsə, əyəni müayinə olub, olmayıb, olubsa nəticəsi nədirsə, bununla bağlı mən sizə daha ətraflı məlumat. Ümumiyyətlə, təxmini bilirsinizmi onun problemlərini? Hal-hazırda ondan bağlı məlumat bilmirəm, amma 50-ni ala bilmir. Siz əyəni müayinədə iştirak eləmisinizmi? Mən dünən özüm mən getdim sosiala, Əmək Əhali Müdafiə Nazirliyinə sosiala. Sosiala getdim, orada ora göndərdilər məni suğurtaya, tibbi suğurtaya, ora göndərdilər, bura göndərdilər ki, nəfsini belə şeylər. Dünən dedim ki, əgər mənim yəni ictimai içində diri-diri alışmağını, yanmağını, ölməyini istəyirsinizsə, problem yoxdur. Amma bizim kimi olanlar, o 44 gün, 30 illik həsrətinə çəkdiyi torpaqları, bizim kimi olanlar, şəhidlərin qanını alınan, sakinlər deyək ki, vətən oğlu, qəhrəman olanları incidirlərsə, öldürmək istəyirlərsə, lap öldürsünlər ya da özümüzü öldürək ki, bilər ki, Azərbaycandan əlimizi kəsdik. Mən Elnur İstanbul. Elnur bəy, sizə bir söz deyim, siz bizim hamımız fəxrimizsiniz. Bugün 30, siz dediniz kimi, 30 ilə yaxın həsrətdə olduğumuz torpaqlar məhz sizin kimi vətən oğulları hesabına yəni işğaldan azad olundu, hal-hazırda biz yəni sözümüz anladır. Demək istəyirəm ki, yəni heç kim istəməz. Amma əliliyin qiymətləndirilməsi o deməkdir ki, bununla bağlı komissiya fəaliyyət göstərir. Həmin komissiyada, indi mən yenə komissiyaya müraciət eləyəcəm sizə.
Xahiş edirəm, mənlə gedək. Yəni, görürsünüz ki, hamısı dokumentlərdir. Yəni, mən onu komissiyaya təqdim edirəm. İkinci tamam olur ki, sənətəriyyat da. Mən sizi başa düşürəm. Amma mən, yəni komissiyanın rəyi olmadan, mən heç bir, yəni mətbuata nə də heç bir açıqlama verə bilmərəm. Gəlin mənlə gedək, zəhmət olmasın. İndi gördüyünüz kimi, bazı dərmanlardan qaldı. Bazı dərmanlardan qaldı. Gəlin, mən sizin məsələnizi burada içəridə araşdıraq. Amma telefonu əlaqə saxlayacaqsınız. Yaxşı. Olar mı? Yaxşı. Vətəndaşla bağlı Vətən Müharibəsi Ştamov Elnur bugünləri onun şikayəti əsasında qəbul edildi və onun şikayəti dinləndi, ətraflı dinlənildi. Və onun sənədlərinə baxış zamanı müəyyən edildi ki, vətəndaşla bağlı tibb müəssisəsi tərəfindən elektron sistemə heç bir göndəriş daxil edilməyib. Yəni, bildirim ki, əlinin qiymətləndirilməsi ilə bağlı ilkin növbədə vətəndaş tibb müəssisəsinə müraciət eləməlidir və o tibb müəssisəsində vətəndaşın hazırki vəziyyəti ilə bağlı qiymətləndirmə aparılmalıdır və forma 88 hazırlanaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əlili al sisteminə göndərilməlidir. Məsələnin sonrakı prosesi isə artıq bizim agentliyi ilə bağlıdır və ona görə də qanunvericilər uyğun olaraq vətəndaşın əlinin qiymətləndirilməsi mümkün olmur. Bütün bunlara baxmayaraq biz vətəndaşı aidiyyəti üzrə aidiyyəti qurumlarla əlaqə saxladıq, vətəndaşı aidiyyəti qurumlara yönəltdi və düşünürəm ki, aidiyyəti sənədlər təqdim edildikdən sonra biz vətəndaşın Vətən Müharibəsi iştirakçının əlinin qiymətləndirilməsini həyata keçirəcəyik.